Kanala abone olmayı ve bildirişler açmayı unutma. Kripto yayımın successful olmağı, müvaffak olmağı senden asılıdır. Qoru o tavırlar, tavır nədir, amıq, güllələri. Vabşım, uzun bir aradan sonra Destroy All Humans oyununa hoş gəlmişsiniz. Bu oyun 2020-ci ilin oktyabr, noyabr, dekabr aylarının simulatorudur. Və mən Trigintoseptem kanalına baxırsınız. Mənə qısacası Septem deyə bilərsiniz. Bu isə bizim kriptodur və mən yenə də sinxron tərcümə qabiliyyətlərimi inkişaf etdirə bilməmişəm. Hədəfimiz the perimeter option, qorumaq perimeter dediyimiz bu buraları. Və təbii ki oyuna neçə aydır ki ara vermişəm və heç bir şey yadımda deyil. Yəni indi bizim yüngülvari əlimizə verəcəklər məğlubiyyəti. Təbii ki. Və bu silahlı qüvvələrdir. Qulaqlarına bax onun. Sənin gözdə qulaqlarını çırdacaq. Vabşim, birinci bu xiyarı öldürək məncə. Öz-özünə əmrlər verir, sən ora, sən bura, kommunistləri məhv eləmək. Amma kommunisti oxşuyuram sən canım, bir dənə bax ora. Hə, nə danışır? Tak, xüsusi missiyamız var onu məhv eləmək üçün. Mən onu əyləncəli şəkildə məhv eləmək istəyirəm. Bilə, heç nə yadımdan qalmayıb yadımda. Missiyamız var. Aha, yaxşı. Bu yadımdadır. Belə eləmək yadımdadır. Ha, yaxşı. Tak, belə eləyək, mənə orada bonuslar verir. Məqsəd nədir? Tower 1, Tower 2-ni qorumaq. Tower 1, Tower 2-ni... Bunu belə eləməyə yadımdadır. Bu belə eləməyə yadımdadır sonra. Ha. Və yadımdadır ki, beyinlər nə qədər çox olsa, o qədər də tez inkişaf edə bilirik. Tak, mənə partlayan şeylər, boçqalar lazımdır. Mən burada missiya verib ki, iki nəfəri... Ay, bilə, bir dənəsini də öldürəm bəzə. Noob adam ama. Gəlin görüm, Allah. Gəlin görüm bura. Düşün maşından. Neçə nəfər? Ala, yenə heç bir nəfər. Ala. Bir dənə də. Bula. Deyir, ikinci güllə şey altındadır. Hücum altında. Yaxşı. Dən, gözlə. Canın ardadır onun. Av. Daha beyin. Uç buradan. Uç. Bizim zirehimiz var deməli. Yuxarıdakı o zirehdir. Və yadımdadır ki, beyinləri yedikcə zirehimiz bərpa olur. Və eyni tez-tez bassam, beyni daha tez-tez yedik. Ha, şöh, yadımdadır. Dax, məndə başqa nə var idi burada silahlardan? Ha, bu var. Ha, bunlara kül eləyən bir şey var, bir pox var məndə. Dax, güllələr... Bunu da öldürək. Dax, başqa məndə nə var? Tok var, bu nədir? Nə vaxt Trigintoseptem oturar video çəkməyə, kimsə zəng eləməlidir ona. Bu həvvəlin... Tak, of, bu nə idi? Tak, başqa kim var? Hala gözdə, on the fire nədir? Deyir, hücum altındadır. Yox elə. Amerikanın poladını ona göstərin. Aha. Sən yaman özündən razısan. Haa, bilirsən də sənin də axırın. Ala, bizə hədəf vermişdi ki, tankları raketlərinlə partlatma bu raketlərinlə. O raketləri də böyük ihtimal belə eləyəcək. Bax, qoy atsın. Belə eləyirik. Ay, blə! Belə eləməməliydik. Mən raketə əlimə almalıydım. Ha, gözlə qaçsın. At. Baban qoran, at. Bunu tutduq. Və belə eləyirik. Və bir pox yəmirik. Ha, əskərləri raketlərlə öldürmək lazım imiş. Yox, düz öldürmüşəm də.
Tak, bəs burada nəsə eləməli idik biz. Bizə güllələri qaytarmalı idi. Daha doğrusu güllələr eləməli idi bizə. Xiyar, va, hara getsən? Buna bax, bu uğraşlara bax, hücum edirlər özü başına. Sundurora bax. Gəlin görmə. Tak. Oh, bazuka breakdan sonuyor. Buna bax. Freestyle o, vakamakafo. Canım çox pisaz alır. Ay belə. Bildiyin götümdən raket dəydi. Gözləmirdim belə nəticə. Bunları belə eləyirik, beyinlərini yeyirik bunların, beyinlərini yeyirik, beyin. Bizə beyin lazımdır, bizə beyin! Aha, va, gədə! Gədələr, hara geçsiniz siz belə? Buna baxın, altdan işlər çevirir. Beyninizi verin siz mənə. Bak, güllə verdi. Yadıma düşdü! Qutulara falan gəldən belə eyni vurram çeyləyir. Sən de. Çevirir onu mənə gülləyə verir. Yadıma düşdü. Və belə eləyirsən. Prosta bunu belə eləyək. Yox, pis deyil. Yaxşı gedirik. Güllə qaytarmağı da öyrəndik. Daha güllələrimiz də var. Prosta biz siz random düymələri basıram. Nə gəldi də yəni. Of, öpürəm. Uç buradan. Uf, deyən özüm poxa qatdım. Na, yenə dalga var. Uy bilə. Fallout. Çö bilə. Mən də deyirəm bu uğraş yaman özündən razı durub. Hecam, sən gözdə elə robotlarını sən qatlayıb 5-ci nöqtənə soxacam, gözləsəm dənə. Ay belə, yaxın durmayın mənə, belə heç nəyim yoxdur yatmağa. Ay belə, alayla denən bunlarıymış ki o hücumu eləyən. Ala, bu nə deyilsən? Ala biri getdi canı, partlatdım. Sən o ikisini də öldürdüm. Nə tər elədimsə xəbərim olmadı özümündə. Amma onca biləm ki zirəyim. Qoydular. Uğraşa bax, buna bax, raket atana bax. Uy, bilə robotlar gəlir yenə qaça-qaç özdə. Qızıb robotlar, ona bax. Nə rahat, nə ürəklə qaçır. Tak, Toaster, sən bir dənə bura gəl. Sən yaman iddialı qaçsan, heç xoşuma gəlmir. Elə vəsio. Amma bir Toaster canı var imiş ki bunlar. Utduq. Utduq, sən öl utduq. Vəsio. Yeni missiya, getdi kripto, getdi. Ala, 136-cı kriptoya hər nə baş verdisə, yəni buna. Ala, heç nə, gedirik bunu xilas eləməyə. Burası ölü yox şüyür, dəqiq yaşayır bu. İndi kripto 136-ya nə olubsa tapa biləcəyik. Ala, deyir bir neçə dənə radioaktiv sahə gördüm, amma onlardan sadəcə biri... Bir neçəsə şey ola bilər. Gəmi düşmüş yerə oxşaya bilər. Ala, çox uzun deyil xəritə. Və bunu gizlin... Ala, yadımdan çıxıb. Yox oldu. Bunu necə eləyirik? Erlə düymə beynini oxuyuruq. Salam, brad. Necəsən? Sən loxsan, bilirsən. Sənin dostunu gözün qabağını itirdim. Sənin səviyyəcində deyil. Əs, gedək. Deyir, buradadır gəmiyə iki olduq. Gəmi burada
düşüb. Ama vabşim, bizim hədəfimiz kripto 136-nı tapmaq, xilas eləmək və ələ düşmüş kripton texnologiyalarını geri qaytarmaq. Çünki insanlar... Gəz Stealth-da keçəsiydik bunu, yəmədik. Bilsən, yadıma düşdü, o qaralar var ya kostüm şalvardakı, o xiyarar məni tapa bilir. Baba, xəritədə baxın, o yumru şeyin içinə girəndə onların o sahəsidir, işləmə sahəsi. Onlar sırada tapa bilir məni. Ən yaxşısı bilsiniz nə olardı, ondan birini öz tərəfimizə çəkə bilsəydik. Vay bilə. Ala nətər loq adamlar sizə, siz. Mən sizin arxanızdaydım, siz məncə hiss eləmədiniz. Oh, bir siz nə eləmək lazımdır burada? Bunun başını qatdıq. Tez bazar, çıx. Tak, burada da nəsə var, gözlə o tərəfə foranaq. Uy da, bu haradır bura? Va, ən yaxşı bir siz nədir? Bunu belə eləyirsən, başı qarışır bunun. Bunun başı qarışana qədər rahatçı gəl keçirsən buradan. Təbii ki, palit eləyir, axır son momentdə, son saniyədə. Amma ki, biz onu vecimizə almırıq. Prosta gəlirik burada, baba, bu xiyarın başını qatırıq. Gedib front texnologiyasını açışdırırıq arada. Başqa heç bir şey. Tələb elə. Sən insan qaldır bilət şey. Mən içəri girməliyim. Nə deyirsən ki? I require access to this facility. My reasons. Mən bura girməyə icazə istəyirəm. Mənim öz səbəblərim var. Aha, qırıl burdan deyir. Tak, iki dənə variantımız var. Onu öldürməklə hədələ, onu suqalamaqla hədələ. Məncə suqalamaqla hədələyək. Yes, sir, right away. Ha, işlədi. Suqalamaq söhbəti işlədi. Şö, başlarını qatırıq, bunu özünə rəqs elə. Onlara bax. Kripto 136-nı bunlar hara gizlədə bilər deyir. Orta pox deyir onu. Yaxşı. Beyinlər oxuyaq. Adamın raketi ola girəsən. Adamın yox, daha doğrusu kriptonun raketi ola girəsən. Bazan dağdasan. Area 42, 42-ci zona. Yaxşı. Parodiyada 51-ci zonaya. Aha! Bizim gəmi! Bəh. Sönürük ki, kripto 136. Ah, dedim də. Yazığı şey eləyiblər indi, doğruyublar xaşa. Bələ, ölüb. Gör, onlar bizə nə qardılar. Gör, açdılar bizi heyvanlar kimi. Ağılı heyvan varlıqlar necə bunu eləyə bilər? İnsanları bildi, yəni. Yaxşı meymunlar, müharibə istəyirsiniz, müharibə sizin olsun. Davay bilə, insanlarla müharibə girik, burası da çox iddialı deyilik. Heç nə, insanları qırırıq prosta. Biz öldük deyir, ala yəni deyir də kripto ölübdür, onu deyir. Hamısı getdi bax, öz millətidir. Özləri necə qırırlar. Vəs salam, palit eləmədən, bax belə. Dosta qaldı bu şeyləri məhv eləmək. Prost bunu belə eləyək, görək nə olur. Partlada partlamıq, ay sığıl. Nə qaldı partlamayan?
Onu da attık oraya. Ne diyor ya burada? Ne var ki burada? Ha şu. Qısası bizim kripto əsəbləşdi çünkü o onların klonlarını öldürüblər. Yani insanlar öldürüb o klonlarından birini. O da deyir ki, Ortopox da deyir ki, bəs səbr elə kripto. Biz onlara məcbur eləcəyik. Yani haqqımızı alacaq. Onlara cəzasını verəcəyik də qısa. Vənet. The data tape you retrieved from the human research lab has revealed a most disturbing development. They successfully unlocked the dormant psychic ability hidden deep in their primitive brains due to a dash. Ala və şun Fron DNA-ya görə nəsə kəşf elədi insanlar. Qısası deyir ki, çeylə, gir bu bazanın qoruma sistemlərini içərdən məhv elə. Zor olacaq hər şey. İndi gedirik içərdən onu şey eləməyə. No, heç nə olmamış giririk. O götündəki şey yaxşıdır. Plastinkalar maraqlıdır. Hala nəysə patladırıq bəs salam. Qısa və net. Mutantları öldür deyir. Mutantların beyni də yoxdur, beyni yəy, prosto öldürür. Valla mutantlara bax. Yarı yat planetdir, yarı insan. Yaxş, mutantları öldürür və laboratoriyanı məhv elə. Problem deyil. Nə qı şeydir? O, onlar eləyir onu. Çox moşlu bir şeydir ha. Aa, nə baş verir? Oğraş mutantlar çox güclüdür. Aa, zirehim də qutardı. Ya, qoy burada gizlənim. Qıcıq olur elift mahnısına. Uf. Əsəbləşmə kripto. Tak, bunu hack edirik. Poxo çıxır. Burası bizə tez insan lazımdır. Təcili bir şəkildə. Təcili şəkildə insan lazımdır. Aa, robot. Deməli, 3 dənə də o Tesla poxundan. Gedək o Tesla poxunu deaktiv eləyin. Robota bax, yeki uğraş. Bir poxa yaramır, elə yeki olmağına baxmayın. Vozduqdamız. Hə, mənim yadımdan çıxıb nənədir. Ha, bu belə bir şey var, hə. Nay-nay, ah, nəsə var burada maraqlı. Nay-nay-nay. Elə heç nə olmamışım, robota bağa, uğraş robot. Qutardı zaryatka. Allah, bu da iPhone kimidir, atına şişdir, sonra bile zaryatka qutarır. Neçə dənə qaldı zdaniya? Bak, bir dənə burada var zdaniyanın. Getdi. Başqa. Aba bunu gülləyə çevirir deyəsən, hə? Hə, sən öldü gülləyə çevirdi. Bu bomba daha güclü bir şeydi. Bir şey oqtardı. Bu missiyada belə.